Artıq səhətdən məktəblərdə, universitetlərdə və kolleclərdə dərslərə start veriləcək. Bəs universitet və kolleclərdə dəssələr necə həyata keçiriləcək? Ə, deməli, uşaqlar əyani və onlayn şəkildə dərslər həyata keçiriləcək. Mühazirələr onlayn şəkildə, seminarlar isə ə ənənəvi şəkildə olacaq. Bilməyənlər üçün deyim, seminarlarda tələbə danışır, mühazirədə isə müəllim danışır. Bəs mühazirələr niyə onlayn şəkildə olacaq? Çünki tələbə sayı çox olduğuna görə, yəni mühazirədə 1 qrup, 2 qrup, 3 qrup birləşməyinə görə, uşaq sayı çox olduğuna görə dərslər ə onlayn şəkildə də keçiriləcəcək amma seminarlarda isə bir qrup olduğuna görə ə, seminarlar ənənəvi şəkildə həyata keçiriləcək. Bəs tikimlər universitet və kolleclərə buraxılmayacaq. O şəxslər ki 18 yaşı tamam olub amma maksın olunmuyor. Onlar buraxılmayacaq. Bəs mən vaksin olunmadan universitetə və kollecdə gedə bilərəm? Belə gedə bilərsə hansı halda? O haldad ki, sizin e, vaksinasiya, bira e, vaksinasiyayla bağlı probleminiz var. Məsələn, hansısa xəstəliyiniz var, var ki, o sizi, o, o sizə vaksin olunmağa imkan vermir. Bu halda universitetə buraxa bilərsiniz. Qalan halda isə heç bir probleminiz yoxdursa, e, məcburən, e, bira deyək də, Covid pasportu ilə bərabər universitetə və kollecdə gəlməlisiz. Bundan başqa də tez-tez sual verilir ki, boş qalan yerlərə ixtisas seçimi olacaq, olmayacaq, nə vaxt olacaq? Biz neçə gündür gözləyirik. Sabah artıq dərslər başlayır kolleclərdə və universitetlərdə. Bu necə olacaq? Bəs bununla bağlı hər ciddi məlumatı yoxdur. Amma ki, boş qalan yerlər ixtisas seçimi olacaq, bunu sizə deyim, yəni amma ki, hələ tarix bəlli deyil. Ola bilsin bu gün, ola bilsin ki, sabah bununla bağlı rəsmi məlumat yayıldı. Video bəyəndinizsə kanala abunə olmağı və paylaşmaq unutmayın ki, digər abunentlər də, tələbələrimiz də bu videodan xəbərdar olsun bu məlumatlardan. Sağ olun, sağ salamat qalın.